Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Xəbər verdiyimiz kimi, tanınmış iş adamı Şəmsi Səmədoğlu son günlər ölkə gündəmini zəbd edən xoş gəlməz görüntülər, həmçinin bugünə qədər yaşadığı olaylar barədə RTV-yə müsahibə verib. İş adamı yayılan görüntülər barədə danışıb. O, görüntülər yayılandan sonra ailəsinin ona dəstək olmaq üçün çalışdığı şirkətə gəldiyini bildirib.